Sumqayıt şəhər cümə məscidinin təşkilatçılığı ilə 15 az təminatlı ailənin övladı sünnət edilib. Bu münasibətlə keçirilən tədbirdə çıxış edən cümə məscidinin axundu Rauf Sərdarov hər kəsi salamlayıb və tədbirin əhəmiyyətindən danışıb. 2019-un son xeyriyyə tədbirimizdir. Son xeyriyyə tədbirində 15-ə yaxın ailə bizə müraciət edib. O ailələrin elə bil övladlarının bu gün xeyir işləridir. Bu gün valideynlərin xoş gününü, sevincini gəlib bizlə məscidimizdə bölüşməsi bizim üçün çox böyük fəxrdir, bizə çox böyük ruh yüksəliyi verir. Allah bu balalarımızı xoşbəxt eləsin, gün o gün olsun bunların böyük toylarında iştirak etmək bizə nəsib olsun. Digər çıxış edənlər də ölkə rəhbərliyi tərəfindən az təminatlı ailələrə göstərilən diqqət və qayğıdan bəhs ediblər. Bu diqqətə görə Prezident İlham Əliyevə minnətdarlıq ediblər. Çıxışlardan sonra uşaqlara hədiyyələr paylanılıb. Qeyd edək ki, Sumqayıt şəhərində fəaliyyət göstərən tibb müəssisəsində təşkil edilən sünnət aksiyası zamanı 15 uşaq sünnət edib. Elvin Qudrətov, Şəmistan Fikrətli, İlbrus İsmayılov, Dünya TV.